Füqar müəllim, bir qədər əvvəl də qeyd etdiyim kimi siyasi analitiklər silahlarının işə düşməsinin çox da uzaqda olmadığını, hətta yaxın saatlarda müharibənin başlayacağını bildirirlər. Bəs siz bu barədə nə düşünürsünüz? Əvvəla onu qeyd edeyim ki, həqiqətən də bölgədə vəziyyət gərgindir. Artıq demək olar ki, bu mövzu neçə müddət ki, dünya gündəmini zəbt edib. Artıq beynəlxalq platformalarda bir nömrəli mövzu Rusiya-Ukrayna arasında olan problemlərdir. Və dünən bilirsiniz, Rusiya prezidenti iki bölgənin tanınması barədə fərman imzaladı və artıq məsələlər pik həddə gəlib çatmış oldu. Bugün artıq məlumatlar var ki, Rusiya Telegram kanallarından izləyirik ki, Donetskda artıq lokal atışmalar başlayıb, hətta məlumatlara görə ölən və yaralanlar var. Bu Donetsk dırnaq arası Xalq Respublikasının ordusu tərəfindən söylənilir ki, tank əleyhinə mina atıblar və burada Ukrayna silahlı qüvvələrinin hərbiçiləri yaralanıb və yaxud həlak olanlar da var. Hələ ki, məlumat dəqiq deyil, amma artıq bunlar mövcuddur ki, bölgədə gərginlik pik hətta çatıb və artıq lokal atışmaların şahidiyik. Mən düşünürəm ki, ümumiyyətlə, bir müddət ərzində Qərb, ABŞ və Qərb Rusiyanın yaxın vaxtlarda Ukraynaya hücum edəcəyi barədə məlumatlar verirdilər. Hətta Amerika Birləşmiş Ştatlarının kəşfiyyatı gün də təyin etmişdi 16 fevralı. Bu doğru çıxmadı. Amma hər halda Rusiyanın da həmin bütün ərazilərə, sərhədlərə çox milli qoşun yığması, həmin ərazilərdə, Ukrayna ərazisində də ordunun mövcud olması və ağır silahlarda silahlanması vəziyyətin tamamilə gərgin olduğunu işarədir. Onu qeyd etmək lazımdır ki, bugün əslində Rusiyanın hansı addımlarını atacağını proqnoz vermək biraz çətindir. Amma görünən budur ki, vəziyyət çox pik həddədir və hər an alovlana bilər, qıcıqlana bilər. Ona görə də təbii ki, Azərbaycan olaraq bizim mövqeyimiz hər iki tərəfin sülh olmasıdır. Yəni biz arzulamırıq ki, bizim çünki həm Rusiya, həm Ukrayna ilə çox yaxşı münasibətlərimiz var və bölgədə sülhün olmasının tərəfdarıyıq. Çox təəssüf ki, hal-hazırda sülh barəsində danışmaq olmur. Silahlar üz-üzədir, gərginlik pik həddədir və Ukrayna prezidenti Volodymyr Zelenski də söylədi ki, xalqa müraciətində ordunu geri çəkmək fikri yoxdur. Rusiyanın bilirsiniz ki, ordusu sərhəddədir, çox yaxın ərazilərdə və artıq lokal kiçik atışmaların da başlaması vəziyyətin olduqca gərgin olduğuna bir işarədir. Vüqar müəllim, sizin də bir qədər əvvəl qeyd etdiyiniz kimi Vladimir Putin Luqansk və Donetsk Xalq Respublikalarının müstəqilliyini tanıdı. Və sizcə bununla prezident müharibəsiz qayıdıb olduqlarına işarə etdi, ya necə? Bilirsiniz ki, bayaq qeyd etdim, Rusiyanı qərb dövlətləri, ABŞ başda olmaqla NATO küncə sıxmaq səsində məşğuldur. Rusiyanın bütün ərazilərin yaxınlığında, Şərq Avropada olsun silahlar, raketlərin yerləşdirilməsi, yaxın və uzaq mənzilli raketlərin orada formalaşdırılması prosesi gedir. Təbii ki, Rusiyada böyük dövlət kimi öz ərazilərinin, sərhədlərinin yaxınlığında NATO-nun mövcud olmasını qəbul etmir. Və artıq, məsələn, pikətdə çatması Putini çıxma vəzifə saldı. Yəni, ya Putin ordusunu geri çəkməli və bununla da NATO-na və qərb dövlətlərinə bir işarə olmalı idi ki, onlar bu məsələdə dırnaq arası qalib gəldilər və yaxud da ki, Putin hansısa bir radikal addımları atmalı idi. Hal-hazırda onlar hər iki dırnaq arası Respublikanın tanınması ilə, Luqansk-Donetsk Xalq Respublikanın tanınması ilə Putin bir növ həmin olan o təhdidlərə siyasi cavab vermiş oldu. Amma bunu söyləmək olmaz ki, bu sakit bir yolla keçə bilər. Bu mümkün deyil. Təbii ki, Ukraynada torpaqlarının belə parçalanması ilə razı olmayacaq və Ukrayna prezidenti bunu söylədi. Ona görə də bu yumuşaq həll variantına qəti bənzəmir. Putin bununla bir növ, belə deyim ki, demarş etdi, bir növ qərb dövlətlərinə, NATO-ya cavab verməli
oldu ki, o geri çekilmeyecek, gücünü göstermeli oldu. Ama artık silahlı tarafa çekilmesi de demek olar ki, kasılmaz bir hala gelip. Çünkü burada hem Ukrayna ordusu geri çekilmeyi istemiyor tabii ki, öz arazisi sayır, suveren arazisidir. Rusya'da artık o hiçi tanınmamış ve özünü tanıdığı iki Respublikaya destek olmalıdır. Ya bu destek de artık açık aydın hiss olunur. Ona göre de bu artık yumuşak fazadan isti fazaya geçebilir. Silahların işe düşmesine bu tabii ki arz olunmazdı. Ama artık gerginliğin piketde olması lokal da olsa hansı bir konuda muharebenin olmasına işaretdir. Teşekkür ederim. Müqar müəllim, son bir sual da ünvanlamaq istərdim. Sizcə Ukrayna səbrini nə qədər basacaq? Hansı zamana kimi sakit mövqe sərgiləyəcək? Bu hər birimizi təbii düşündürür. Ukrayna bilirsiniz ki, Putin o respublikaları tanıyan kimi ABŞ prezidenti Biden'lə telefonla danışıb və bu gün də Avropa liderləri ilə və NATO-nun baş katibi ilə telefon danışıqları olub. Hal-hazırda Ukrayna məsləhətləşmələr prosesindədir. Mən düşünürəm ki, Ukrayna əslində müharibənin olmasını istəmir. Çünki həqiqətən də əgər gücləri biz müqayisə etsək, böyük fərq var Rusiya və Ukrayna ordusu tərəfdən. Amma Ukraynanın zəif olmasını göstərmir. Nəyə görə? Çünki bilirsiniz ki, yaxın bir ay ərzində Ukraynaya külli miqdarda silah axını oldu. Bu, Amerika Birleşmiş Ştatlarından, Böyük Britaniyadan, digər ölkələrdən və Ukraynada kifayət qədər güclü silahlandırılıb. Amma Vladimir Zelenskinin ritorikasında hələ ki hərbi yox, danışıqların daha çox üstün tutması sezilir. Amma eyni vaxtda o xalqla olan bəyanatında söylədi ki, biz müharibə istəmirik, lakin hansısa bir hücum olarsa Ukrayna buna cavab verəcək və biz heç vaxt torpaqlarımızın işğal olunması ilə razılaşmayacağıq. Ona görə də mən düşünürəm ki, bu səbir çox gedə bilməz. Bu və ya digər formada ya hansısa bir söhbətlə danışıqlar başlamalı, danışıqlar faslı keçməli və hansısa bir mövqelə sərgilənməlidir və yaxud da ki, silahlar işə düşməlidir. Biz yəqin ki, yaxın zamanlarda bunların şahidi olacağıq və ondan sonra dəqiq fikirlər söyləmək olar.